İyulun 15-dən Bakıda açıq kitabxana işləyir. Hər gün ortalama 100 nəfər gəlib, açıq havada kitab oxuyur. Kitabxananın əməkdaşı Pərvin Ələkbərova deyir ki, açıq kitabxana ideyası Azərbaycan Milli Kitabxanasının direktoru Kərim Tahirovdan gəlib. Mədəniyyət və Turizm Nazirliyi də bunu gerçəkləşdirib. Əslində, əsas məqsəd bundan ibarətdir ki, burada hər bir oxucu, yəni yaş məhdudiyyəti də yoxdur burada. Gəlib burada rahat şəkildə əyləşib, günün 24 saatda, həftənin 7 günü açıqdır, fəaliyyət göstərir. Liboy bir mövzuda kitabı oxuya bilərlər. Əgər istəyirlərsə kitabı evə aparmaq, özlərinə kitab gətirib bizə təqdim edirlər və bu sürətdə dəyişirik də, kitabları dəyişirik. Kitabxanamızda ən çox kitablardakı bizim kitabxananın fondu var ki, o mübadilə fondudur. Ora digər kitabxanalardan, Nazirlikdən kitablar gəlir. Həmin kitablar bura daxil olur. Amma belə oxucularımız da gətirib bizlə çoxlu şəkildə kitablar dəyişə bilərlər. Kitabxanaya əsasən tələbələr gəlir. Onlar buradan ya kitab götürürlər, ya da özləri ilə gətirdikləri dərslikləri oxuyurlar. Bir həftədir biz açıq kitabxanadan istifadə eləməyə başladıq. Çünki sonradan fikirləşdik ki, açıq havada daha maraqlı olar. Dərsimiz burada çox rahat. Yəni hazırlaşırıq, bir-birimizlə müzakirə edirik. Burada elə kitablar var ki, biz başqa kitabxanalarda bizim şəhərimizin kitabını biz tapa bilmərik. Bu da böyük bir, yəni yaxşı göstəricidir. Təklif olunan kitabların sayı 2000-ə yaxındır. Kitabxana həftənin tək günləri səhər 9-dan axşam 5-ə qədər, cüt günləri 12-dən axşam 8-ə kimi işləyir. Oxucular deyir ki, bu müddətdə kitabxana rəhbərliyi onların rahat kitab oxuması üçün bəzi işləri görməlidir. Tuvalet yox, məsələ. Onu kullanamıyorsunuz. İçəridə var. Məsələ, öyle bir eksik. Aynı zamanda məsələ, yiyecek, içecek de satmıyorlar məsələ. Dışarı gitmeniz lazım. Məsələ, bazen buraya sadece danışmak için gelenler oluyor. Onlar benim başımı çok şişiriyorlar. Ona göre de ben de işte kulaklık takıyorum. Bu şekilde müzik dinliyorum ki duymayayım diye. Məsələ, yaxşı olardı şey, balaca bir büfet. Ya çayxana da böyürdə açılıydı kızım. Nə gözəl olardı. İndi məsələn bir var ki, mən gəlib soyuq su alıram. İndi yaşlı adam oldu, mənim ürəyimdən də çay içim məsələn. Burada çay da versəydilər, bölməni alıb içərdim. Su olsa, ən azından kitab oxuduğumuz zaman, yəni suyu əldə eləmək daha rahat olardı. Suya ehtiyac olur və bildiyiniz kimi dərsin ortasında yarımçıq buraxıb gedib su almaq problemi olur. Əsas su. Bəli, rəhbərlik bu haqda fikirləşir ki, yəni oxucuların rahatlığı üçün burada bir bufet kimi şərait yaradaq. Oxucular da çaydı, kofedir, istifadə edə bilsinlər. Yəni bir də oxucularımız ən çox deyirlər ki, səs-küy burada olur. Bəli, biz də yəni oxuculara deyirik ki, yəni burada çox səs salmaq olmaz da, kitabxanada hamı kitab oxuyur da. Yəni çalışırıq özümüz də nəzarət edək. İndi nəzərə alanlar da olur, olmayanlar da olur. Yəni oxucularımızın belə bir istəyi var ki, sanitar qovşaqdan istifadə eləsinlər. Biz bu yəni oxucuların istəyini rəhbərliyə bildirərik ki, yəni belə bir şərait yaratsınlar onlar üçün. Pərvin Ələkbərova deyir ki, açıq kitabxana sentyabrın axırına qədər işləyəcək. Havalar soyuyanda kitabxananı bağlamağı düşünürlər. Kitabxana bir də növbəti ilin mayın əvvəlində açılacaq.